Serdar Ortaç artık subay ve dullar için okuyacak. Dullar için mi? Hə, dullar. Dullar, pullar yok. Dullar. Dullar. Nöz eminə dullar için okuyacak. Çünkü dullar pulludurlar ona göre. Yok, bir tane subay indi bildiği de biz için okuyor. Bu dullar için nedir? Dulun biri çıxıp şapalağı koyacak. Dul da subaydı lan. Son zamanlar açıklamalarıyla gündəmə gələn, gündəmdən düşməyən türkəli müğənni Sərdar Ortaç artık onların arasında birini də əlavə eləyib, yəni bu açıqlamalarını da birini əlavə eləyib, sənətçi konsert verməyəcəyini deyib. Bundan verməsin, sonra verməsin. Məni telefonlardan, videolardan izləyəcəksiniz. Yəni belə deyək də sosial şəbəkələrdə. Artıq subay və dullar üçün mahnı oxuyacağam. Evlilər nə edir siz edin, vecimə deyil. Evlilik çox gözəldir, amma mən bacarmadım. Siz bacardınız. Azıb belə bir dənə adam almış. Azığa düşüb bu. Yazıb ki, dəli kimi qısqanıram da. Ki sənin başı. Hələ bildim bu qar. Hələ bildim bu qar oxumaq istəyir. Yazıb ki, belə adam almışdı. Boşanıb bəyə. Ona getdi, bir dənə manikən almışdı, o getdi. Dubaya başqasını tapdı. Ne demişsin? Atıp mı ne? He, onu da hayatım. Ha, ona göre bu. Gene girdin kalkın evin içine. Meğe bak. Dostumuzdu da. Ha, bu Hüseyin Rüfet'in dostlarından. Sənətçi bu bizim kuruğu. Meğe dostum. Hele henüz kuruğu var. Ama ben sana deyim, Serdar Ortaç çok güzel müğənniydi. Mənə elə gəlir ki, o artık yoxdur gündəmdə çoxdandı. Zonc ağlı da yoxdur. Serdar Ortaç həmişə gündəmdə. Adam var. Hə. Adamların naxşıdır, adam var ki, eşyana yaxşıdır. Mən tapmışım. Dedim də, zərəfasız zərəfasız adam var ki, görsən bizdə də məsələn, danışırsan pis olacam ya. Ağlamaq tutdu elə bilsən. Hə, de. Körərdim. Sərdar Ortaçın kullandırıb, yalnız. Sonra deyərsən, gələn və işlə deyərsən. Daha başqa şey oxuyun, yaxşı. Yaxşı, yaxşı.